Ağsu'da yük avtomobili aşıb, sürücü aldığı xəsarətlərdən hadisə yerində ölüb. Hadisə gecə saatlarında Muğanlı İsmaili avtomobil yolunun Ağsu rayonunun Kalva kəndi ərazisindən keçən hissəsində baş verib. Forland markalı yük avtomobilinin sürücüsü 1985-ci il təvəllüdlü Məmmədov Anar Bəxtiyar oğlunun idarə etməni itirməsi nəticəsində nəqliyyat vasitəsi aşıb. Yük avtomobilinin aşması ilə əlaqədar xilas edici köməyinə ehtiyac yaranması barədə 112 qaynar xəttinə məlumat qəbul edildikdən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilas etmə qüvvələri çağırışı üzrə cəlb olunub. Həyata keçirilən tədbirlər nəticəsində bir nəfərin meyiti nəqliyyat vasitəsindən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırmalar aparılır. Rafiq Həsənov, Elçin Məlikov, Qurban Vidadioğlu bugün informasiya proqramı üçün.